hamını evinə dəvətli etdin, ey dünya, ülfətin sonsuz bənzərsiz. Həyat süfrəsinə qonaq elədin, şirinin kəmudur, acın qədərsiz. Siz ananızı itirəndə gənc bir xanım idiniz. Əslində, daha çox sanki anaya ehtiyac duyduğunuz bir məqamda bu yoxluqla üzləşdiniz. Çox ağır oldu mənim üçün, çünki ötəmdə özümdən də balaca bacım var idi himayəmdə. İnkişaf həmişə mübarizədədir və yaxşı mübarizə insanı həmişə irəli aparar. Ay paradır, yarın bax, mənə tərəf yarın bax, dərdin bilmək istəsən, ürəyimi yarın bax. Həkim, şair, pedaqoq Sədaqət Qurbanova. Xoş gəlmisiniz və təşəkkür edirəm ki, dəvətimi qəbul edib bura təşrif buyurmuşsunuz. Çox sağ olun. Mən də sizə minnətdaram ki, mənim öz gözəl verilişinizə, gözəl adı olan, çox mənalı adı olan o verilişinə dəvət eləmişsiniz. Həmişə təəssüratımda sizin o xoş diksiyanız, gözəl məntiqli diyaloq aparmağınıza görə mən sizə böyük hörmətim var və minnətdaram ki, bu verilişi yenidən dəvət eləmişsiniz. Təşəkkür edirəm xoş sözləriniz üçün. Şair, pedaqoq və həkim. Əslində, üçü də bir-birindən fərqli və maraqlı sahələrdir. Amma siz ömür payınızda onları bir məcraya gətirə bilmişsiniz. Həkimlər bizim fiziki, şairlər isə ruhi sağlamlığımızın keşiyindədirlər. Bir də bu həyatı öyrənmək üçün biz pedaqoqlara üz tuturuq, öz ixtisasımızı, peşəmizi öyrənmək üçün. Öyrətmək həm də öyrənməyə bərabərdir. Yəni, insan öyrətdikcə özü də öyrənir axı. Mənə elə gəlir ki, çox insanlarda o xüsusiyyətlər bəlkə də var, onu inkişaf elətdirməyiblər, üzə çıxmayıbsa da. Amma bizim ailə elə bir ailə olub ki, görünür həm o mühitdən də doğub irəli gəlib, həm də genetik olaraq. Çünki anam Qarabağın o gözü, musiqi beşiyi, poeziya beşiyi olan Şuşadan idi. Və evimizdə həmişə bizim musiqi alətləri olub, piyano olub, tar olub, kaman olub. Yəni ki, qardaşım da çalırdı, iki əllə piyano ilə çalırdıq, belə anamın da gözəl səsi olub. Yəni ki, dil ədəbiyyat müəllimi idi anam. Rəfiqə xanım Həmzəyeva pedaqoji institutda dərs deyirdi və mən çox vaxt 132 nömrəli məktəbdə oxuyurdum. Orada gedib dərslərimi hazırlayırdım aşağı siniflərdə oxuyanda. Onlarda tədbirlər olurdu. Hansısa yazıçının, şairin yubileyi var, misal, yəni əsədə. Mən onlara valeh olurdum ki, necə gözəl danışırlar, necə gözəl diksiyaları var. Və həmçinin də anamın çıxışları məni məftun eləyirdi. Və o mənim üçün həyatda bir etalon oldu, kumir oldu. Mən onsuz da evimizdə olan o zəngin kitabxanadan istifadə eləyirdim. Mütaliəni həmişə bizə aşılayıblar valideynlər. Və sevərəkdən oxuyurdum o bədii kitabları, qirayəti. Görünür ilə o poeziya, məhəbbət oradan gəlib. Hər üçünə də müraciət eləmişəmsə də mənə elə gəlir ki, az çox nəsə sözümü deyə bilmişəm. Anadan danışdınız, siz Rəfiqə Həmzəyevanın qızısınız, o Rəfiqə xanım ki, səsi ilə, sənəti ilə əslində qısa bir müddətdə çox söz deyə bilib və Seyid Şunski kimi bir duhadan sənətin sirlərini öyrənib. Sadəcə ailə həyatı qurduğuna görə bir müddət ara verib və yenidən səhnəyə qayıdıb, özü də qayıdışı da gözəl olub, təhsil ansamblını qurub, yaradıb, bu ansamblından çıxışlar edib, uğurlar qazanıb, amma ömrü təəssüf ki, qısa olub. Qısa, lakin mənalı. Yəqin hərdən o səs qulaqlarınıza gəlir. Düzdür, həmişə. Yəni, o dövrün insanları indi təəssüf ki, çox azalıblar. Yəni ki, bir nəfər qalıb o ansambldan, piyano çalan Elmira xanım, o da gənc idi o vaxtlar. Yəni ki, o ansambl, mən deyim sizə ki, nə cür olub yaranıbdı. Anam Asif Zeynalını Şuşadan gələndən sonra daxil olub Seyid Şunskın muğam sinfinə və oranı da əla bitiribdi.
Amma eyni zamanda da elm yolu da onu özünə cəlb etdiyindən paralel olaraq Dövlət Universitetinin, deməli universitetin Şərq Filologiyası Fakültəsinə əvvəlcə hazırlığına sonra da özünə daxil olub. Farsçanı da çox gözəl bilirdi, tərcümələri var idi. Sonra aspiranturaya daxil olubdu və sonrakı iş fəaliyyəti Pedagoji Universitetdə müdafiə eləyibdi. Seyid Əbülqasım Nəbatinin həyat və yaradıcılığına müraciət eləyib. Çox qəliz qəzəlləri olsa da, yəni onu çox böyük müvəffəqiyyətlə araşdırıb və demək olar ki, anam Seyid Əbülqasım Nəbatinin nəinki nitqi ilə, həm də səsi ilə qəzəllərini oxuyarmış həmişə. Yəni bu ansamblın təşəbbüskarı anam olubdu. SSR məkanında ali məktəblərin içində yeganə, ilk və son müəllimlərdən və professorlardan ibarət sözün həqiqi mənasında elmi dərəcələri olan rektor, prorektor, MESKOM, yəni ki, Həmkarlar İttifaqının sədri, yəni təşkilatının, anam da o vaxt aspirantura şöbəsinin müdürü idi, həm də kafedranın, Dil Ədəbiyyat Fakültəsinin kafedrasında baş müəllim idi. Yəni, belə bir təşəbbüslə müraciət eləyib, bir 6-7 nəfərlə yaradıblar, sonra get-gedə bu ansambl 32 nəfərə qədər çatıb, müxtəlif peşə sahibləri, yəni ixtisas sahibləri olublar, həm burada fizikadan dərs deyən olub, həm geologiyasından, həm kimyadan, həm müxtəlif fənlər, amma görünür, çox gözəl musiqi duyumları olub, psilux deyirlər də. Yəni, elə ona görə bu ansambl o qədər ad qazanıb, şöhrət qazanıbdır. Onlar Moskvaya dəvət olunmuşlar 68-ci ildə və çoxlu təriflənmələrlə ölkəmizə qayıdıblar. Yəni, səs-səda salıblar bu ansambl. Siz ananızı itirəndə gənc bir xanım idiniz və əslində daha çox sanki anaya ehtiyac duyduğunuz bir məqamda bu yoxluqla üzləşdiniz. Nədən baş verir belə hadisələr? Ehtiyac hissimiz artdıqca sanki yoxluqla sınanırıq. Sınanırıq. Çox təəssüf olsun ki, insan deməli mətinləşir, bir növ dözür, qatlaşmalı olursan o əziyyətlə. Özdə ki, mən 2 il ondan öncə düz 2 il tamamında atamı itirmişdim, Medunistin 1-ci kursunda, oktyabr ayında. 3-cü kursunda isə anam dünyasını dəyişdi. Yəni o ərəfədə də onun xəstəlik halına da elə mən qulluq eləyəsi olurdum. Onların arzusu idi ki, mən həkim olam. Hərçənd mənim arzum riyaziyyata daha çox idi. 5-ci sinifdən Bakı şəhər üzrə və Respublika Olimpiadalarında çoxlu təltiflərim var idi, fəxri fərmanlarım var idi, yer tuturdum. Amma ki, dedilər ki, dil də həvəsli idim, çünki evdə fərhəngi, rusi, befarsi, zəbani, farsi, yəni lüğətlər də çox idi. Anam da gözəl o dildə biz, yəni əski əlifbayla biz Azərbaycan qəzetini alırdıq. Yəni mən onu da oxuyurdum, bir ay o əlifbanı öyrənib. Dedi ki, dildir, öyrənə bilərsən, mən də kömək eləyərəm. Peşə sahibi sənətin olsun, həkimliyə get. Bildilər ki, mən daxil olduğum, öz oranı da əla qutardım fərqlənmə ilə. Amma həkimliyimi görmədilərsə də, amma minnətdar oldum. Çünki deyilənə görə pis həkim də olmadım. İndi bizə dinləyənlər var, baxanlar var. Bəlkə də siz öz valideynlərinizin arzusunu yerinə yetirərək bir təskinlik də almışsınız. Təskinlik tapdım, bəli. Çox ağır oldu mənim üçün. Çünki öhdəmdə özümdən də balaca bacım var idi himayəmdə. Qardaşım da məndən 4 yaş böyük olsa da institut gözəl bitirib, əskərlikdə xidmət eləyirdi Rusiyada, Novosibirskda. Onu da geri gətizdirə bildik ki, yəni tək qalmışam bacımla. O da işlədi, oxudu, sonra Moskvada ali hərbi məktəbi də əla bitirdi. Polkovnik rütbəsinə qədər yüksəldi, amma o da 47 yaşında cavan ömrünü dəyişdirsə də, ailənin bütün qayğısını həmişə mən çəkməli olmuşam. Amma ayaq üstə durmağı bacarmışam, nə gözəl. Bugün Rəfiqə xanımın səsi sizin qızınız vasitəsilə də yaşamaqdadır. Aygün Mübariz, bizim əməkdar artistimiz, səhnələrdə səsi ilə, sənəti ilə ölkəmizi təmsil edir və bu ənənə nə gözəl ki, bu gün də yaşayır. Bu bir gerçək ki, həyat təzadlardan ibarətdir. Bunu artıq qəbul etmişik. Amma bu təzadlı məqamlarda necə davranmalıyıq? Əsas məsələ budur. Bəzən insan əl uzadır, yetmir, ünü çatmır. Arzularının qarşısında sədləri, hədləri görür və
aşa bilmir. Bax, onun adını deyəsən biz çarəsizlik qoyuruq. Elə anlarda nə edək bəs? Bu çarəsizliyin öhdəsindən gəlmək mümkün olur, yoxsa qismətimizlə barışmalıyıq? Çox maraqlı sual verdiniz. Yəni, çox şükür ki, mən çarəsizliyə qapılmadım. Hərçənd ki, valideynimi itirdimsə də, çox ağır da dərsləri olan bir tibb institutu kimi institutda oxuyurdum. Həm oradan ictimai həyatında da fəal iştirak edirdim. Komsomolda, o vaxt Komsomol Gənclər Təşkilatı var idi. Fakültənin katibi qədər seçildim. Sonra məni dekanatlıq Ali Partiya Məktəbinin nəzdində Zakavkaziya Komsomol Məktəbinə də yolladılar. Oranın da axşam şöbəsini 4-cü kursda oxuya-oxuya əla bitirdim. Yəni ki, dəfələrlə rektorat tərəfindən mən müxtəlif konferanslarda, hətta ölkəmizdən xaricdəki şəhərlərdə də çıxışlarım olubdu tələbə elmi cəmiyyətində yolu ilə. Yəni, ruhdan düşməmişəm, çarəsizliyə qapılmamışam. Elə bir Allah mənə bir tərəfdən də bir qüvvə veribdir ki, mən mübarizə aparmalıyam. Həyatda bəlkə də elə bütün tanış qohum bizi nümunə göstərirdilər ki, bu üç evlad özlərini həyatda doğrulda biliblər. Üçümüz də ali təhsil aldıq, üçümüz də müxtəlif təşkilatlarda işlədik və cəmiyyətdə az çox hörmət qazana bildiksə nə gözəl. Sizin atanız Rəşad Məmmədov Respublikanın əməkdar rabitə işçisi olub və 2-ci Dünya Müharibəsi illərində də o cəbhədə, o çətin vəziyyətlərdə öz döyüş yoldaşlarının köməyinə yetib. Bir də insanın öz qəlbi ilə rabitəsi var və bəzən bu bir o qədər də asan olur. Yəni, siz o rabitə ilə əlaqələndirmək istəyirsiniz onun təbiətini, xasiyyətini. Çox gözəl sual verdiniz. Atam elə ixtisasına da uyğun Odessa'da təhsil almışdısa rabitə institutunda, bir müddət Ukraynada da işləyib, Rostov şəhərində. Sonra ki, müharibə başlayıbdır. Elə ilk illərdən də iştirak edib ta sonuna kimi ön cəbhə ilə arxa cəbhə arasındakı rabitə sistemində müxtəlif bölgələrdə, Belarusiyada, qərb bölgəsinə qədər, yəni orada rabitə sisteminin rəisi olubdur. Yəni gözəl öz vətəndaşlıq borcunu yerinə yetiribdir yəni. Amma ailədə də o rabitəçi kimi olubdur. Yəni çox sonralar ki, o dünyasını dəyişəndən sonra müxtəlif məclislərdə, qohumlar arasında, tədbirlərdə o yaşlı insanlar mən biləndə ki, Rəşadın qızıyam, deyirdilər, sənin atan bizə gələrdi, bizi yoxlayardı, xalası qızlarımın, əmisi qızlarımın, belə bütün qohum əqrabaya baş çəkməyi də var idi. Çox vaxt da bizi də özü ilə bərabər aparardı. Yəni biz o dövrün qohumlarını bilirdik, görürdük. Elə bir ki, sirayət eləmişdi o rabitəçilik sistemi. Ondan sonra Bakı Mərkəzi Rabitə Qovşağının uzun illər rəisi oldu. Son illərdə isə Rabitə Kollecinin tədris hissə müdür işləri. Sədaqət xanım, özünüzdə bu proses necə baş verir, necə alınır? Yəni, qəlbinizlə ruhunuz rabitəni qura bilir? Mən elə gəlir, hə, qura bilir. Çünki əgər mən ruhəndə poeziya, mütaliyə, ədəbiyyata ailəmizdən doğaraq, irəli gələrək, yəni bağlandımsa da, yəni sonralar da onu elə gəlir ki, hiç unutmadım. Həkim idimsə də, yəni mütaliyə heç vaxt əlimdən düşməyib, bədii kitabları paralel çalışmışam ki, aparam. Yəni sonra da poeziyaya başvurdum və 40 ilə də yaxındır ki, dövrü mətbuatda mənim şeirlərim ilk dəfə Azərbaycan Müəllimi qəzetində bayatılarım dərc oldu. Azərbaycan Qadını jurnalında o vaxt Halidə Asilova idi. Novellam dərc olundu. Dedi, çox gözəl yazırsan, nə tər olursan, həm şeiriyyata başvurmuşsan, həm də proza, yəni bir nəsrə müraciət eləmişsən. Dedim, nə bilim, mən də elə gəlir ki, pis dalınmır, dedi, onda eşq olsun, afərin. Yəni, belə-belə mənim həm publisistik yazılarım dərc olunurdu, həm də şeiriyyatım və ən çox da bayatılarım. Və Sədaqət Rəşad imzası bəli, tez bir müddətdə tanındı, oxundu, xüsusən də bayatılarını. Mən elə gəlir ki, az çox əlbəttə ki, mən yazarlar cəmiyyətində də az çox tanındım, o camiyəyə də başvurdum, yəni Məsəti Yazarlar Xanımlar Cəmiyyətində də oldum, yəni çox tədbirlərdə dəvətlər aldım. Sevinirəm ki, torpaqlarımız qayıdıb, Qarabağ həsrəti ilə 30 il o istila altında olanda ən çox yazılarıma görə mən çoxlu diplomlara layiq görüldüm, Qarabağ bayatılarıma, yazılarıma görə. İndi də şükür Allah, qalibiyyət şiirlərim tərcə olunur, yazılır.
Güneş üfüqdən doğar, səhər gecəni qovar. Anamın laylasından dünyada şirin nə var? Bu da elə bayatı idi və əslində ömür boyu yaşımız necə olursa, neçə olursa olsun, qulağımızdan çəkilməyən, ruhumuzdan itməyən o laylanın bizim üçün nə qədər vacib, doğma və həlim olduğunu anlatmışsınız. Bəli, mən anama çox bağlıydım və fəxr edirdim, demirəm, o tədbirlərdəki iştirak edirdim, otururdum arxada, o zalda ki, necə gözəl səhnədən çıxışlar eləyir. Müdafiəsində də olmuşdum, yəni çox gözəl də müdafiəsi keçdi və demək olar ki, o üç dildə müdafiə eləyirdi, yəni çıxış eləyirdi daha doğrusu. Qısa müddət fasilə verəndən sonra o doktorluq dissertasiyası üzərində fikirləşirdi, amma ömür vəfa eləmədi, arzuları çox idi. Əfsus olsun ki, yarımçıq qaldı. Sərəqət xanım, sizcə biz niyə varıq, niyə Tanrı bizi yaradıb və niyə hərəyə bax fərqli bir taliyə yazıb? Enişli, yoxuşlu, bəzən uzun, bəzən qısa. Heç bu sualı daxilinizdə vermisiniz, niyə varam, nə üçün varam? Yox, o sual mənə elə gəlməyib ki, niyə mən varam, deməli, bu labüd imiş ki, mən olmalıymışam, bu dünyaya gəlməliyəm, yəni. Hərənin də bir tali yükü var, bir missiyası var, mən belə başa düşürəm. Yəni, bayaq qeyd elədim ki, mən istəməyərəkdən əgər həkimliyə yönəldilimsə də, yəni, yenə də pis həkim, yəni, həkim buldum, çox gözəl də təriflənmələr aldımsa da, xəstələr tərəfindən sevildimsə də, kollektivdə də sevildimsə də, sayıldımsa da, yəni, bu mənim taleyimə deməli yazılmışdı. Hərçəndə mən başqa bir yönəmdə özümü görmək istəyərdim. Amma burada da özümü çox sonradan rahat bildim. Yəni ki, bu taleydən qaçmaq olmur. Kiməsə uzun həyat bəxş eləyirsə, ömür bəxş eləyirsə, o da bir alın yazısıdır. Kimə də qısa verilibsə deməli, o da labüd kimi qəbul eləməyə mən özümdə belə fikirləşdim. Belə olmalıymış ki, olub. Olub, bəli. Yəni, ondan danılmazdı, qaçmaq olmur. Amma həyat davam edir, gərək işləyəsən, yaradasan və ad qoyub gedəsən ki, həmişə də xatırlanasan. Elə bir şeirim də var, deyirəm ki, hamını evinə dəvətli etdin, ey dünya, ülfətin sonsuz bənzərsiz, həyat süfrəsinə qonaq elədin, şirinin kəm oldu, acın qədərsiz. Zəkaları ilə, əqilləri ilə, zəhməti ilə düz yol açanlar və vaxtaşırı həmişə xatırlanarlar, əbədi olaraq da yaşarlar. Yəni, bu həyat elədir ki, belə insanlar ki, öz zəhmətləri ilə, öz əqilləri ilə düz yol açmağı bacarırlarsa da və kiməsə də örnək olmağı bacarırlarsa da, bu çox gözəl bir xüsusiyyət olur və deməli, sən lazımsan həyatda. Lazımlısan. Şirinin az oldu, acın qədərsiz. Nədən belə olur? Niyə acı, həsrət, kədər, qəm daha çox olur və daha çox yaşayırıq? Niyə buna məhkumuq? Çünki ətrafımızda biz onlarla istər-istəməz rastlaşırıq, toqquşuruq, itkiləri görürük, başa düşürük. Yəni, əzablı, əziyyətli yollar. Hamı da rahat getmir ki, müəyyən maniələr olur. Həyat yolu yenişli, yoxuşludur əlbəttə ki. Ona görə onlarla biz bacarmalı, yəni mübarizə aparıb qalib gəlməyi də bacarmalıyıq. Özümüzdə qüvvə hiss eləməliyik. Və o insanlar da çox xoşbəxtdirlər ki, yəni qiymətli olurlar ki, bu həyat yolunda o maniələri dəyanətlə, ləyaqətlə keçməyə bacarsınlar. Məhz o enişlərdə, yoxuşlarda yaxşı bir hal, yaxşı bir hadisədə də yenə şükür edirik. Sədaqət xanım, siz həmişə yüksək qiymətləndirmişsiniz, elə məni də bu verilişi də və həmişə onunla bağlı söhbətlərimiz olub, maraqlı düşüncələriniz var. Və bu mənada istəyirəm tamaşaçılar da bilsin, agah olsun ki, sizin üçün o kimdir? Əvvəla, sizin bax bu verilişin adı ki, oynandı, yəni adlandırmışsınız. Mənə elə gəlir bu yeganə bizim bu mətbuatda, efir məkanında səslənən verilişdir ki, tək bir hərflə, amma məna da kəsb eləyir. Yəni, çox məntiqli, fəlsəfi bir fikri var bu onun. O, deməli, şəxs əvəzliyi kimi də o, üçüncü şəxsi tək alında, cəmalında onlar. Və işarə əvəzliyi də var, o, bu. Yəni, işarə əvəzliyində o qeyri-müəyyənlik də bilər. Məsələn, filankəs o günü gəlmişdi, hansı günü bilinmir, amma bu günü bu var. Yəni, o rəftədir, o gündədir, bu qeyri-müəyyənlik də var. Yəni, amma şəxsiyyətdə deyəndə o,
bilirsən ki, sən kimisə təqdim edirsən, məsələn, bu gün məni dəvət eləmişsiniz və sizin efir məkanınızı da çox baxmışam, diqqətlə izləmişəm. Yəni, çox gözəl insanları çağırırsınız, onları çağırırsınız, amma geniş auditoriyada tanıtdırırsınız və onların daxili aləmini, onların iç dünyasını tanıda bilirsiniz. Mənim üçün o həyatda anam olubdu, etalon kimi. Və onun o qabiliyyəti ki, həm elmi fəaliyyəti, həm pedagoji, həm sənət yolunda sonradan mənim inanın ki, qızıma görə də keçdi. Mən elə bir o iqtisadiyyatı qutardısa da, o musiqi duyumu, o musiqi qabiliyyəti üzə çıxdısa da mən ona dəstək oldum. Və bayaq qeyd elədiyiniz ki, o həm fəxri adlar aldı, həm də neçə beynəlxalq müsabiqənin laureatı oldu. Mən elə sandım ki, anamın həyata keçməyən arzularını qızım həyata keçirtdi. Ona görə mən onun həyat yolunda iqtisadiyyat qaldı bir tərəfdə, hərçənd orada minimumlarına qədər vermişdi. Magistraturanı da əla bitirmişdi, yəni müdafiə də eləyə bilərdi. Çox anam deyirdi ki, Rəfiqə xanım o cür gözəl səsi ilə o xalq artisti kimi də məşhur ola bilərdi. Yəni o təhsil ansamblında o cür gözəl oxuyur, demiş onun çıxışlarını axıra saxlayarmışlar və çox yüksək sürətli alqışlarla da tamamlayarmışlar o verilişləri. Amma o öz kökünüzdə bitir və ömür itmir, bitmir, davam edir. Bitmir, davam edir. Bu mənada da Aygün xanım o yolu onun yaşadır, adını ucaldır, yaşadır. Bir növ elə bilirəm ki, onun timsalında mən anamın ruhunu görürəm, yaşadır. Sədaqət xanım, danışdıqca, sizə vardıqca çox müsbət bir obraz qarşımda canlanır, gözlərimin önündə canlanır. Amma insan nə qədər özündən narazı olsa, bir o qədər inkişaf edir. Yəni, özünə tənqid yanaşdıqca daha yaxşı ola bilir sanki. Bəli. Bu barədə düşüncələriniz nədir? Nələrdən narazısınız? Düz qeyd elədiniz ki, inkişaf həmişə mübarizədədir. Və yaxşı mübarizə insanı həmişə irəli aparar. Yəni, paxıllıq etməyəndə, kini bəsləməyəndə, saf hisslərin üstündə dostluq da gözəldir, sirdaşlıq da gözəldir. Yəni, sizin özünüz də çox maraqlı müsahibsiniz. Məsələn, bu verilişi ki, təşkil eləmişsiniz, yəni siz də inkişafdasınız. Hərəsindən siz də bəhrələnirsiniz və onlar da sizdən bəhrələnir. Və ona görə mən bu verilişə gələndə bildim ki, məhz bu sal veriləcək. Elə bir qısa bayatılarım da, gözəl də bayatılarım var idi. Amma o məxsus o sözünə görə, mən o fikrimə görə bir 7-8 bəndlik də bayatılar yazdım. Maraqlı olar mənim üçün. Çox maraqlıdır. Yəni, mən həyatın gözəlliklərini həmişə görməsinə, mənfilikləri yox. Hərçənd də çox belə rastlaşdım da, yəni həyatımda ağır günlərim oldusa da. Amma durdum da ki, bu həyata ki, biz gəlmişik Allah Taalanın hökmü ilə. Yəni, təbiətdə, faunada, florada, gördüyümüz o güllərdə, müxtəlif rəngarəng təbiətdə, çiçəklərdə, həyatın fəsillərində, hamısında mən gözəllik görməyə çalışdım və elə bir bayatım yarandı ki, gözəldir. Məsələn, yazıram ki, dan yeri söküləndə, günəş nurun səpəndə, quşlar pərvaz edəndə, səma necə gözəldir. Göz oxşar əzəmətdə, zirvəsi göy dələndə, başın duman örtəndə, dağlar necə gözəldir. Xəfif külək əsəndə, ləpələr seziləndə, səmayla həm ahəngdə, dəniz necə gözəldir. Yazda qar əriyəndə, çayda su kükrəyəndə, təbiət dirçələndə, fəsil necə gözəldir. Bədi salıb kəməndə, yaxşı üstələyəndə, insaf qalib gələndə, döyüş necə gözəldir. Yəni, zəhmətin də insanın bəhrəsi qiymətlənəndə zəhmət gözəldir. Axırda da çox sayıram o gözəllikləri, deyirəm ki, evdə uşaq sevəndə, körpə səsi gələndə, nəsil davam edəndə, demə həyat bitəndir, de ki, həyat gözəldir, bil ki, ömür gözəldir. Yəni, ömrün də gözəlliyini gərək çalışasan, görəsən, həyatın özünün də, axsaqqalar söz deyəndə, kiçiklər eşidəndə, düz yolla düzlənəndə tərbiyə nə gözəldir, adət necə gözəldir. Mənə elə gəlir ki, gözəl olan bir meyyar da var, məsələn, bağışlaya bilmək, kin bəsləməmək və anlamaqdır. Kimisə bağışlamaq düşünürəm ki, asandır, amma bəzən insan özünü bağışlamağa çalışır, onda biraz çətinlik çəkir.
Yəni mən deməzdim çox böyük çətinliklər də olursa da, o insanın daxilindən gəlir. Əgər sənin qəlbində kinlilik yoxdursa, paxıllıq yoxdursa və xoş rəqabət varsa, şəxsən mən öz kollektivimdə də bunu dinləyicilər də bilirlər, görərlər, təsdiq eləyərlər. Yəni olur da söz söhbət olur hər barədə işin əsasında ya hansısa bir əsnada. Yəni gərək o qədər ona başqa gözləndə yanaşasan və o insanı da duymağa çalışasan. Hər halda onun daxilində deyirlər o filan kəs belə paxıldır ya kinlidir nə. Amma onun da daxilində onun özünün məni var. Yəni onu əgər duyub başa düşsən, yəni bağışlaya bilirsən. Bağışlamaq da çox gözəl xüsusiyyətdir. Onunla həmişə sizə baş ucalığı gətirər və hər tərəfdə, istər kollektivdə olsun, istər cəmiyyətdə olsun, istər ailədə olsun, onda sözünüz keçərli olar və siz öz fikrinizi təsdiq eləyə bilərsiniz. Bağışlamaq gözəl xüsusiyyətdir. Bəs özünü necə? Özünü bağışlamaq da gözəldir, bilirəm. Amma bəzən düşünürəm ki, elə məqamlar olur, insan gərək özünü bağışlamasın. Növbəti dəfə səhv etməsin deyə. Ola bilər. Məsələn, elə insanlar var. Şəxsən mənim həyatımda elə olmayıb ki, mən mütəssir olam ki, məsələn, burada mən səhv elədim. Kaş belə olardı. Mən çalışmışam ki, özüm tərif kimi çıxmasın, istər tədris sistemində, məktəbdə, ya sonra institut illərində, sonra işlədiyim dövrdə, cəmiyyətdə. Yəni, nəinki nümunəvi olam, yəni məndə bir nöqsan olmasın ki, yəni ki, onu irad tutsunlar. Amma nöqsansız da insan yoxdur. İstər fəaliyyətində mi, istər ailədə mi, ola bilər bəzən uşağa yersiz nöqsan tutarsan, amma sonra peşman olursan ki, axı o belə deyildi ya, mən gərək bu dərəcədə deməzdim, biraz yüngül ötüb keçərdim. Həm də yaş öz sözünü deyir. Yaşlaşdıqca da insan başa düşür ki, yəni nəyi harada demək olar və yaxud da ki, yox və bağışlayanda da necə gözəl olur. Onda da övlad da səni başa düşür, ətraf cəmiyyətdəki insanlar da və onda da Özünü başa düşə bilirsən müəyyən yaşdan sonra? Müəyyən yaşdan sonra çox şeylərə arxaya baxanda bəzən tənqidə yanaşa bilərsən ki, məsələn, bu yerdə kaş belə də olsaydı nə gözəl olardı. Bir də haqq qazandırmaq var. İnsan özünə haqq qazandırır. Hətta illər əvvəl etdiyi səhvə bir neçə müddətdən sonra haqq qazandırır necəsə. O da var. Yəni ki, əgər sən düzsənsə öz fikrində, əqidəndə və o müəyyən bir hadisədə, əgər sən təqiqətən də fikrində də düzsən, əməlində də düzsən, əlbəttə ki, özünü haqq qazandırsan, o qarşılıqlı tərəf səndən inciyibsə də və yaxud da sonra başa düşüb bağışlayıbsa da, barışlığa gəlmişsənsə də, onda da sevinirsən ki, deməli, sən düz olmuşsan ki, qarşılıqlı tərəf səni, tərəf müqabilin səni sonradan düz qiymətləndirib. Yəni, gərək elə əməl tutasan ki, peyvsələnməyəsən sonra. Bax, mən elə başa düşürəm. Yoldaşım şeir yazan deyil, iqtisadçıdır, İqtisad Universitetinin professorudur. Elə yerinə gəlib bu o söhbətində sizi də bəlkə düşündürər. Bir qonaqlıqdan gəlmişdi, biraz da əhvalı belə xoş idi. Yarı yuxulu halda kimlərdənsə söhbət elədi ki, ailədə neçə uşaqdır, hərəsinin bir tərbiyəsi var, hərəsinin bir amalı var, heç biri bir-birini oxşamır. Qəfildən bədaətən dedi, tez götürdüm, yazdım o sözü. Dedi ki, o anadan gəlmədi, hər kəsə bəxş etmədi. Kimin var idisa o xoşbəxt bir bəndədir. Mən də dedim bu nə qəribə bir sözdür. Elə dedi də sonra yuxu tutdu, bunu divanda yatmışdı nə. Tez götürdüm yazdım. Səhər dedim ki, sən axşam bax bu sözləri demişsən. Burada o nəyi fikirdə tutmusan, nəyi demək istəmirsən? Deyir nə demişəm ki? Dedim sən belə bir 4 misralıq da biraz fikirləşdi dedi ki, o insanın bacarıq və qabiliyyətidir. Yəni, əgər insanın doğrudan da ki, mən düşündüm, çox şeylər demək olar, amma onun fikrinə o anda o gəldi ki, bacarıq və qabiliyyət. Ovcumda Həkimlərin Söz Dünyası adlı bir antologiya var və bu kitabda bir sıra həkimin şeirləri toplanıb, eləcə də sizin. Mən çox sevinirəm ki, yəni bu cür gözəl ruhu olan həkimlər bizim sağlamlığımızın keşiyindədir. Və verilişimizin bir nidaya ehtiyacı var, Sədaqət xanım.
İstərdim o nidanı ürəyinizdən gələn bir monologla qoyasınız və sizi dinləyək, sizin ürək səsinizə qulaq asaq. Mən elə gəlir ki, siz çox gözəl suallar da verdiniz. Mən müəyyən elə monoloq şəklində olan fikirlərimi də səsləndirdim. Qeyd elədiyim kimi, yəni mən bir başqa sənət sahibi, peşə sahibi olmaq istəsəm də bu həkimlikdə yenə də şərəf duyuram ki, çox şəfqətli, çox belə müqəddəs bir peşədir. Məhz Akademik Mir Qasımov adına Respublika Klinik Xəstəxanası həkimləri də hamısı çox cəfakeş olublar, fədakar olublar. Məsələn, o müharibə illərində biz dəfələrlə sanitar aviasiya xətti ilə müharibə bölgələrinə də getmişik. Mən fəxr eləyirəm ki, indi müharibə veteranı kimi də olmasaq, amma elə veteran kimi, yəni dəfələrlə mən Tərtər bölgəsində olmuşam. 93-cü ilin əvvəllərində Cəbrayılın böyük mərcanlasına nə qədər 4 briqadaydıq. İndi helikopter deyirlər, vertolyotla biz uçduq. Bir briqadamız getdi Füzuliyə, biri mən Cəbrayıla, öbürü Zəngilan, biri də Qubadlı. Bizə dedilər ki, siz qadın həkimsiniz, biz sizi neynirik, qadınları çıxartmışıq buradan, yoxdur. Nə əcəb sizi nazirlik salıb. Dedik, biz cərrahi profilli həkimləri, həm dərman medikamentlər gətirmişik. Yəni, biz qan da köçürə bilməri, yara da sarıya bilməri, yəni əməliyyat olsa asistent də gedə bilməri. Yəni, orada da cavan bir iki belə gənc həkimlər idi, nə qədər yaralılar var idi. Ürəyim ağrıyırdı o yaralılar baxanda. Amma hardasa da bir təsəlli tapırdım ki, yəni mən bunlardan artıq deyirəm ki, deyirlər o deyir, atışma gedir filan, kənd boşdur filan, rayon boşdur, hər an hücum ola bilər. Dedim ki, mən bunlardan artıq deyirəm ki, gedəndə də gedərəm vətən xalq yolunda. Ona görə vətənə, xalqa, dövlətə, yəni xidməti borcumu mən o yolla da biz həm həkimlik borcumuzu vermişik layiqincə, həm də o müharibə illərində biz çəkinməmişik. Şəxsən mən könüllü olaraq da, izamiyyətdə olanda da mən yazılmışam o gedən o səfərlərə. Şəhidlərə də çox şeirlər yazmışam. Çingiz Mustafayevə də yazmışam. Müharibəni görən, müharibədə iştirak edən, o qan qadanı görmüşəm mən. İçində olan biri kimi. Bax, həm də elə bir monoloq söyləyin. Bu müharibələr niyə baş verir və niyə olur necə bunun belə qarşısını alaq? Axı biz bir müharibəsiz dünyada da yaşaya bilərik. Bəli, çox əfsus ki, bundan nətər deyirik, kənarda döyülük, yəni vaxtaşırı zaman-zaman. Şəxsən elə bizim bu torpaqlarda da nə qədər qanlar tökülüb. Biz çox təlatümlü bir dövrdə, şəxsən bizim nəsil, siz indi gəncsiniz. Amma şəxsən mən öz nəslimi deyirəm ki, yəni 20-ci əsrin ortalarında dünyaya gəlmişik 50-ci illərdə. Bizə qədər 41-45 olub, dünya müharibəsi olub, birinci dünya müharibəsi, ikinci, yəni nə qədər inqilablar olub. Gəldi yenə Qarabağ hadisələri oldu, Qarabağ müharibəsi. Birinci müharibədə az çox iştirak elədik, gördük. Evakuasiyalarında iştirak elədim, təxliyələrində yaralıların. Yəni ki, öz xəstəxanamıza nə qədər yaralılar qəbul elədik. Yəni, bunları biz gördük. Əlbəttə ki, çox acınacaqlıdır. Aprel döyüşlərində də gördük bu hadisələri. Axırıncı bu son döyüşlərdə də yenə nə qədər itkilər verdik, ürəyimiz ağrıdı. O gənclərin itkisinə çox ağırlı keçirirdim. Nə qədər deyilir, yenə şeirlər yazmışam o qəhrəmanlara, çox-çox o müharibələrdə həlak olan insanlara, şəhidlərimizə. Allah qəni-qəni onlara rəhmət eləsin, qazilərimizə də can sağlığı və həmişə də prezidentimizə mən şükürlər də oxuyuram, deyirəm ki, nə yaxşı ki o torpaqlar alındı, nə yaxşı o torpaqlarımız azad oldu və xalq, yeni cəmaat köçür tezdən o bərpa olunan torpaqlar rayonlarımıza. Bu, böyük bir qələbədir. Olmasın müharibə. Əlbəttə ki, həmişə biz sülhə səsləməliyik. Ona kökləmişik. Bizim xalq çox sülhsevərdir. Unutqan millətdir. Biz kin saxlayan millət deyirik bizim qonşu millətdən fərqli olaraq. Amma ki, fayda ki, bizim taleyimizə yazılıb gəlib, böyrümüzdə belə bir qonşu ilə qonşu olmalı taleyimizə yazıbdır. Çox əfsuslar olsun. İndi sevinək ki, qalibiyyət bizimlədir və tam qələbə qazanmışıq. Elə də bir şeirim də var. Düzdür, niskilli bayatılarım da çox olub yazırdım ki, ay paradır, yarın bax, mənə tərəf, yarın bax, dərdin bilmək istəsən, ürəyimi, yarın bax. Səm taraya, ay quşlar, sizə yoxdur tay quşlar, Qarabağdan bircə gül dərib verin pay quşlar. Üz tutum mən haraya, çatanmıram haraya, elimə qovuşmaq üçün ümidim var hər aya. Köksüm sözümlə dolu, ocaq közümlə dolu, qələbəyə yetmək üçün ürək dözümlə dolu. Döyüşlərdə mərd qala, hünərində sərt qala, düşməni ram et qoyma, ürəyimdə dərd qala. Sərtlikdə sil güclüdür, tərslikdə yel güclüdür. Tək əlin nə hünəri,
birlikdə el güclüdür. Hey tələ qurur fələk, ömür gedir, an gödək, intiqam almalıyıq ömür, vəfa et görək. Axırda da ümidimiz bilən deyirəm, vətən səslər, mədin dur, savaş gəlsə ol cəsur, tülsümlər qırılacaq, sonda bizimdir uğur. Nə gözəl ki, bax, bu şeirlərlə dil tapırsınız, sözlərlə dil tapırsınız və yazırsınız, yaradırsınız. Təşəkkür edirəm ki, gəldiniz, bu səmimi söhbət alındı. Ümid edirəm ki, hələ çox yazıb yaradacaqsınız. Çox sağ olun, minnətdaram. Sizə də mən çox-çox minnətdaram. Sizin çox gözəl verilişləriniz olur. Mən həmişə izləyirəm. Necə deyək, axarlı olsun verilişləriniz, uğurlu olsun. Və mənə də dəvət elədiyinizə görə sizə çox-çox minnətdaram. Şair bayatısında deyir ki, dərdi görmək istəyirsənsə, ürəyimi yarım bax. Yəni, insanın bütün duyğu və düşüncələri, çəkdikləri, gördükləri, ifadə etmədikləri elə qəlbində dövr edir. Və bu ürək bizə yol göstərir. Bəzən aldadır da, bəzən doğru istiqamətə yönəldir. Demək, peyindən çox bəzən ürək bizi idarə edir deyəsən. Deməli, təmiz saxlamalıyıq bu qəlbi, bu ürəyi ki, ruhumuz da dinclik tapsın. Axı, bütün yollar bizdə başlayır. Elə bütün yollar bizdə bitdiyi kimi. Görüşmə ümidi ilə.